İllər öncə Rusiyada qalan nəvəsi Leyla üçün bura kim gəlmişdi? Gözəl anamız gəlmişdi. Gəl. Səmengül xanım nəvəsi Leyla üçün gəlmişdi bura. Əyləşin. Ay, nə tez mənə gül gətirdiniz. Nə üçün məni təbrik edirsiniz? Əyləşin. Axı mən hələ sizə xəbər verməmişəm, anacan. Başıma dönürəm. Sağ da olsa razıyam. Su da olsa razıyam. Sən əziyyət çəkdin mənim üçün. Çox əziyyət çəkdim. İstəyər Leyla mənə cavab verər, istəyər verməz. Anası Rusdur. İstər mənə cavab verər, istər verməz. Versə də sağ olsun, verməsə də. Mən oğlumun borcunu yerinə yetirdim. Vəsiyyətini yerinə yetirmək üçün bura gəlmişəm. Xoş gədəm xanım. İcazə verin, oturun, Allah oturun, sizdən... xayiş edirəm. Ay xanım, ver, ay Səməngül xanım. Ay Səməngül xanım. Heç siz bir nəfəs dərmirsiniz. Maşallah, maşallah bu enerjiyə. Səməngül xanım. Hələ mən sizə xəbər verməmişəm. Canın sağ olsun. Hələ mən sizə xəbər verməmişəm. Canın sağ olsun. Hələ bir imkan verin. Qoyun mən sizə bir xəbər verim. Mən həqiqətən çox pis olacam. Siz mənə gül almışsınız, gətirmişsiniz. Yox, yox, halal, halal, xoşun olsun. Sən mənim əziyyətimi çəkmişsən. Məni qəbul eləmişsən. Gələrdilər. Mən sizə dünən dedim. Valla xətirlərinə dəymək istəmirəm. Çox gözəl xanımdır. O bacılar da o cür qardaşı itiriblər. Heç istəməzdim xətirlərinə dəyək. Mən dünən sözümü dedim. Özü də o cür qiriyyətli qardaş. Belə sağ qalsaydı deyərdim ki, canım fəda o qardaşa. Dünən mən ancaq sözümü ki, sizə dedim, başıva dönüm. Dedim, mənim imkanım olmadı. Ki, ancaq ki, sizi o nəvə maraqlandırmır. Mən sizə deyirəm də. Axı nə, Zülfiyyə xanım. Sizi o nənədən gələn xəbər maraqlandırmır. Necə yəni maraqlandırmır? Maraqlandırmasa bura gələr o. Siz Allah üzvü. Mən gedib, ay Zülfiyyə, mən gedib onu təpəcəm. Nə alacaq, mən nə verəcəm? Mən bilmirəm. Mən o xanıma nə verəcəm? Maraqlandırma. Maraqlandırsaydı, oğulları sağ vaxtı maraqlandırardı. Zülfiyyə xanım, mənim anam pensiyonun qadındır. Oğullarını uşaqla görüşdürərdilər. Tək yaşayır. O oğul, o oğul balalarla görüşər, balası ilə görüşərdi. İnfarkt da keçirtmişdi də, o balasını görərdi də, görərdi. Ondan sonra ölərdi də. Cavan uşaq idi, cavan idi o. Nə bilim, valla mən demək istəmirəm, istər-istəməz danışıram, susuram, susuram. Deyəndə də pis oluram, heç kimi xətirə dəymək istəmir. Mənim anam iki oğul itiribdir, pensiyonir qadındır, o tək pensiyasından yaşayır. Sizə nə olmuşdu bə, sizə nə olmuşdu? Bizim hamımızın ailəmiz var, iki bacı, biz ayrı yaşayırıq. İndi necə gəl, indi yoxdur ailə. Bir dəqiqə, mənim oğlum onun arxasınca gedib, onu tapa bilmir. İki dəfə gedib qardaşımı, ayrı yaşayırıq. Mən gəlirsiz, mən pis oluram, mən səni qucaqladım, öptüm. Qurban hanım, neşə öpməyim mən, valla. Yox, Elə bir şey olmadı axı. Səməngül xanım, əyləşin. Mən nə görürəm, onu deyirəm də. Təhqirlə tənqidi, ümumiyyətlə ayırmaq lazım. İnsanlar bura gəlib fikir bildirməyə. Biz indi hamıya deyək ki, sən fikir bildirmə, bu düzgün deyil. Yəni, onda söz azadlığı haradadır, fikir azadlığı haradadır. İnsanların o zaman onu danışmayaq. Mən deyim, gəlməyin, otuzdurum burada insanları, bunlar da danışsın. Biraz səbirli olmaq lazımdır və üzr istəyirəm. Tənqid ayrı şeydir, təhqir ayrı şeydir. Bunu da tamaşaçı dərk eləməlidir. Təhqir ataya, anaya, nə bilmək, çox belə kobud şəkildə deyəcəm ki, küfr etməkdir, söyməkdir, döyməkdir, vurmaqdır. Bu qadın deyir ki, Zülfiyyə xanım deyir ki, oğlunuz xəstə idi, ağır vəziyyətdə idi, onun haqqı idi ki, o yataqda, o vəziyyətdə olanda qızını görsün. Burada pis, o təhqir deyil. O deyir ki, niyə görə siz o imkanı yaratmadınız ki, o yazıq oğlan bu dünyadan qızının həsrəti ilə köçdü. İndi mən sizə sual verirəm, bu təhqirdir. Ölüm əyağında deyib, heç olmasa siz tapın da, mən ölənə qədər görmədim. Heç olmasa ruhum şad olsun ki, mən onu deyirəm. İndi belə necə gəlməsiniz, ay qurban olum sizə. Onda gələydiniz də, mən onu deyirəm də, mən nə deyirəm, mən pis söz deyirəm.
Feyxan, o müəyyən ittihamlar bəzi kütlə, bəzi insanlar tərəfindən səsləndirilən müəyyən ittihamlara görə bura gəlməyib indiyə kimi, hansı ki o ittihamlar həm sosial şəbəkədə səslənir proqram haqqında. İndi biz ananı da qınaya bilmərik, çünki o ittiham o yaş elə yaşdır ki, o ittihamlara inana da bilər, inanmaya da bilər. Siz qızlara deyə bilərsiniz, amma anaya deyə bilməzsiniz. Çünki əslində belə götürəndə o nəvə nənəni axtarmalı idi belə götürəndə. Çünki bu nənə o nəvəyə baxıbdır. Belə götürsək o qız uşağı qucağında böyüdübdür. Heç belə axtarmamalıdı. Nətər yəni? Unutdu. Axtarmayıb da nəvə axtarmayıb. İndi bir tərəfi anaya yaxşı. Yəni deyirəm, əgər qınamağa qalsa mən o nəvəni qınayam. Nəvə qınanmalıdır öz yerində. O qız atasını axtarmayıb, o qınanmalıdır öz yerində. Onun qınanması bir başqa. Çünki ata öz başına gəlməyib, deport edilibdir. Bəli, bəli. Elə səbəblər olubdur ki, o səbəblərə görə ayrı qalıb. O qızın qınanması bir başqa mövzu. O öz yerində, onu qınayırıq. İnsan atasını necə axtarmaz? Amma mən sizi də deyirəm ki, vaxtında da gərək axtaraydı. Mən onu deyirəm. Bir kəlmə, mən daha heç nə deyirəm. Onun damarlarından Azərbaycanlı qanı axır. Siz gözəl anasınız, siz bu cür oğul böyütmüsünüzsə, o cür oğullar böyük yetişdirmüsünüzsə, sizə heç kim pis ana deyə bilməz. O sözü deyən insan deməli insanlıqdan sizə... Artıyəski heç kim söz deyə bilməz. Mən də deyirəm ki, o cür oğulun anası gərək vaxtında onu, o şəraiti yara gələydiniz ki, bəlkə tapılardı, onu görüşdürərdi. Mən onu deyirəm. Qismət. Başqa nədir deyirəm? Allahın qisməti yazısı. Bəli, o da ola bilər. Mənim qızlarımda hərəsinin özünün ailəsi var. Mən gəlin onların işinə qarışa bilmərəm. Mən tək bir qadınam, tək yaşayıram. Yoldaşım da rəhmətə gedib, oğlanlarım da. Allah rəhmət. Mən tam tək yaşayıram. Hökumətin pensiyası ilə. Amma bir şey deyim, mən üçün maraqlıdır, Səməngül xanım. Bu uşaqlarınızdan biri niyə sizin yanınızda qalmır və ya sizi gətirib saxlamır? Mən əsəb xəstəsiyim. Yəni, çünki sizi tək yaşlı qadını evdə tək tənha qoyubdular. Xoş gedəm xanım, onlar mən danışıram. Bəli, bəli. Biz anamdan bir yerdə yaşayırdıq. Səməngül xanım, rəhmət olmasın. Biz anamla bir yerdə yaşayırdıq, ata yurdumu satdıq, böyük bir ev aldıq. Anamı gətirdim yanıma. Anam heç bir ay qalmadı, çünki mamam xəstədir, əsəb xəstəsidir. Adi mənim qızım evdə yeriyəndə belə əsəbləşirdi. Necə deyim, səs olanda əsəbləşirdi. Yəni, dedi ki, mən adilə yaşamaq istəyirəm, ayrı sərbəst. Getdi, öz ata yurdundan ev tikdirdi, orada yaşayır hal-hazırda. Amma yəni yaşlı qadındır. Bilirəm, sizin hər birinizin ailəsi var, ailələrdə bilmək olmur. Bəzən qarşınıza bir qızdan, bir qadından ümumiyyətlə nə isə tələb eləməsi valideynin düzgün deyil. Çünki onun düşdüyü ev, düşdüyü ailə, nəsil, yəni bəlkə elə şərtlər elə gətirə bilmirdi. Amma yəni... Mən məsələn, mən bu anaya çox... Təkliyə üstünlük verdi. Dedim, mən tək yaşamaq istəyirəm, mən sakit yaşamaq istəyirəm. Allah da təkdir, mikrofonu yaxın. Allah da təkdir, Xoşqədəm xanım. Mənə Allah yaradıb, Allah da həyatımı belə yazıb. Mən heç nə deyə bilmərəm. Gündə 5 dəfə namazımı qılıram, Allahıma şükür. Tək yaşamaq xoşdursa, özünü idarə eləyirsə, öz ehtiyaclarını ödəyirsə, bəlkə də elə xoşdursa, mən olsun da, xanıma belə xoşdur. Neyini, gedin canatın balasını gətirim, yanımda satmıyor. Hər qadın, hər ana qızın evinə sığınmaq istəmir. İndi işdə bu nəvə gəldi, dedi ki, sənlə yaşamaq istəyirəm. Yaşasın ev onundur, mülk onundur. O nə deməkdir ki? Ola bilməz ki, elə bəlkə belə bir şeyə görə axtarırsınız onu, nəsə elə bir şey olur. Nəyə görə axtarıram? Atanın varisi kimidir də? Bəli, elə mamam ona görə deyir ki, oğlumdan qala qızıma qalsın hər şey. Heç bir şeyə, bir xoş sözə ehtiyacım var. Anlayırsınız məni, 71 yaşım var. Həyatda o qədər əzab əziyyət çəkmişəm. Siz kim axtarırsınız da ki, varis gəlsə o hamısı? Gələr qabül eləyəm, gəlmə canı sağ olsun. Günay xanım arxayın deyə o qız gəlib orada yaşayan deyil, onlar arxayındır. O qız, oğlunun qızı heç vaxt gələndə, düzdür, inanıram ki, istəyərlər gəlsin. Mən buna arxayın, necə deyim, əminəm ki, çox istəyərlər, oğlunun yadigarıdır. Ancaq ki, çox gec axtarıblar, artıq qız qopub, ev qopub bulardır. Bilirsən, niyə axtarıram? Mən dünyamı dəyişəcəm, ona görə axtarıram. Hamı dəyişəcəm. Ona görə, yox. Yox, indi... Yox, düşünür ki, oğluna söz verib. Bu sözü yerinə yetirsin. Dalaşan var mı burada? Mən bilmək istəyirəm. Akşin, burada yəni var belə bir şey. Bilmək istəyirəm. Nə deyil? Səməngül xanım. Can.
Nə deyim, başqa deyim. İndi bəs o oğul nəvə, bu nəvə gələcək ya, sizi ilə yaşayacaq. Onunla bir yerdə yaşayanda onun ayaq səsləri sizi narahat edəcək. Ay xanım, nəvə... Gəlməyəcək, mən bilirəm. Amma yenə də birdən deyir də. İstər gəlsin, istər gəlsin. Təki sağ olsun. Zümrüt xanım, sadəcə qardaşı... Zülfiyədir mənim. Zülfiyə xanım. O gəlməz, mən gedərəm. Sadəcə qardaşının son vəsiyyəti olub, arzusu olub. Anam istəyir ki, onu yerinə yetirsin. Sağ salamat olduğunu bilək, bizdən imtina eləsə də bizim qəbulumuzdur. Lijbi bilək ki, sağ salamat. Qısa bir ara verək.